Fransa prezidenti Emmanuel Macron Azərbaycanla münasibətləri yüksək qiymətləndirir. Fransanın Azərbaycandakı səfiri Aurelia Buşes belə deyib. Diplomat yeni seçilən prezidentin Dağlıq Qarabağ münaqişəsinin həllində maraqlı olduğunu vurğulayıb. Fransanın yeni dövlət başçısı Dağlıq Qarabağ münaqişəsi barədə məlumatlıdır. O münaqişənin sülh yolu ilə həll istiqamətində səylərini əsirgəməyəcək. Həmişə olduğu kimi Fransada yeni seçilmiş prezidentin Dağlıq Qarabağ məsələsi ilə bağlı mövqeyi mövcud problemin sülh yolu ilə həllinə yönəlmiş olacaq. Bu məsələdə Minsk qrupunun rolunu qeyd etmək istəyirəm. Əsas prioritet problemin sülh yolu ilə həllini tapmaqdır.